Cırıq-cırıq. Bax bu da mənimdir. Bax bu mannol korobkası da mənimdir. İçərisində balıq var, sucuk var, ərik var, qoz var, bal var. Qoz mürəbbəsi var, hər şey var. Bax, bax bu iki dənə mannol korobkasında olan mənimdir. Yəqin bax, bu favorit var. İki dənə mannol korobkası qabaqdaydı məndə. Bir də favorit firması var. Bu da mənim bagajımdır, əl yükümdür. Çox belə incə davranırlar. Bilmirəm, yəqin ki, bilir ki, hava limanında ya təyyarədə biz oturmuş onları görürük, yaxşı rəftar eləyirlər. Amma elə vaxt olur ki, bagajı verirsən, bagaj çantaları verirsən, gedirsən ki, bir sənə gündədir, darmadağındır içərisi. Buradan atırlar ora, oradan atırlar ora. Amma indi çox incə rəftar olunur. Nəyə görədir bilmirəm. Görürsünüz bax necə yavaşcana bax, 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 hamısını bir-bir. Burada bunu hər yerdə eləyin də. Bagaja adam 5 verməyə deyir ki, dağıdacaqlar verməyin. Bax gör, bax beləsə incəcənə ver, hamı da təşəkkür eləsin də. Nə bilim vallah. Şu əla. Təşəkkürlər. Bir-bir axıra kimi izlədim, bir dənəsini kobud atmadı. Hamısı normada, qaydada. Təşəkkürümüzü bildiririk sizə. Burada Naxçıvan Hava Limanıdır. Bu əməkdaşlar da Naxçıvan Hava Limanının əməkdaşlarıdır. Təşəkkürlər, sağ olun. Qurtardı.